Vaşinqton yaxınlığında yerləşən orta məktəbin parlaq işıqları altında 30-u qadın olmaqla 45 idmançı müsiflər qarşısında güc nümayiş etdirir. Mən əzərləri və onunla bağlanan hər şeyi sevirəm. Bunun çirkin göründüyünü düşünmürəm. Məncə bu fenomenaldır. Heather Formicella Maryland ştatında baş tutan Prezident Kuboku yarışının profesional qadın bədəni kateqoriyasında iştirak edən 3 qadından biridir. Həyat daha pis ola bilər. Hər gün ağırlıq qaldırıram və bu mənim həyəcan duyduğum işdir. Əgər bununla kimisə həvəsləndirsəm, bu daha yaxşıdır. Dopingdən istifadə olunmağın qadağan olunduğu bu yarışda bütün idmançılar poliqrafdan keçirilir və qalib gəldikləri halda idrar testi verilməsi tələb olunur. Formicella'ya qarşı yarışacaq Doris Smith bədəninə xüsusi boya əməliyyatı etdirir. Biz sadəcə bir rəngdən ibarət deyilik. Ona görə də bu bizim dərimizin rəngini bərabərləşdirir. Mən hər zaman özümə qarşı tənqidi yanaşıram. Hələ heç kəs özünün ən yüksək potensialına nail olmayıb. Bu da məni daha çox çalışmağa, irəli getməyə təşviq edir. Rəqabətli şov hazırlamaq üçün bəzən aylarla hazırlıq görülür. Həm Smith, həm Formicella ilə rəqabət aparacaq dəniz donanması veteranı və iki uşaq anası olan Lekasha Cannon bunu sanki yaşamaq uğrunda mübarizə aparmağa bənzədir. Mən evimi ziyarət etməyə getmişdim və görürdüm ki, qohumlarının çoxu diabet və ürək xəstəliklərindən əziyyət çəkirlər. Mən istəmirəm ki, 50 yaşında diabetə görə ayaqlarım kəsilsin. Məndə bu xəstəliyin olduğuna əminəm, çünki atam və qardaşım da diabetdən əziyyət çəkir. Uzun saatlar boyunca işləmək nəticəsində bu üç qadın səhnəyə çıxır. Profesional bodybuildingçi Heather Formicella yarışı birinci yerdə bitirərək medal, pul çək və idman adsanı qazanır.